polis çağırırsınız, polis çağırır. Ama bu mənim mən biz sizin qəbulunuzu bir dəfə təşkil edirik yaxın vaxtda. Mən xahiş edirəm, gəlin içəri. Mənə təşkil, mənə qəbul lazım bilir. Mənə məhkəmə qərarından icra olunur. Mirzəyev, Mirzəyev, yaxınlaşın qəbulunuzu. Yox, gəlin içəri. Yaxınlaşın qəbulunuzu. Yox, yox, yox. İtiraz belə olmaz. Mən sizə söyləyəcək adamam. Hər həftə mən gəlib burada etiraz edəcəm. Elə deyil. Yox, siz müdaxilə edə bilərsiniz. Həddən azca keçirsiniz. Fikrət Məmmədovun atasını var idi bu. Eləməyim belə. Eləməyim belə. Bax, gələndə mən başqa cür gələcəm. Jurnalist İlxan Mirzəyev Ədliyyə Nazirliyi qarşısında növbəti etiraz aksiyasını keçirib. O bildirir ki, məhkəmə qərarı olmasına baxmayaraq 4 ildir ki, qərar icra olunmur və o övladını görə bilmir. Daha öncə bununla bağlı Ədliyyə Nazirliyi qarşısında keçirdiyi etiraz aksiyasından sonra qəbul edilib dinlənsə də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Dəfə mən burada etiraz eləmişdim. Ondan bağlı idi ki, icra hər məhkəmə qərarı icra olunmur və mən demişdim ki, o plakatda daha əvvəlki etirazda çıxış eləyəndə demişdim ki, Ədliyyə Nazirim Fikrət Məmmədovla görüşmək istəyirəm. O görüş alınmadı, amma Fikrət Məmmədovun köməkçisi və İcra Baş İdarəsinin rəisi ilə mən görüş elədim. Amma hal-hazırda Fikrət Məmmədovun məhkəmə qərarının icra etməsi tələbi ilə mən bura çıxmışam. Ona görə ki, hələ də Yasamal İcra və Probasiya Şöbəsi məhkəmə qərarını icra etmir. Bu iş 4 ildir icra olunmur. 4 ildir bu iş icra olunmur. Prezident administrasiyasından cürbəcür adamlar bu işə müdaxilə edirlər. Tapşırırlar bu işi və iş icra olunmur da. Yəni bu 4 ildir təsəvvür edin ki, məhkəmə qərarını bir oyuncağa çeviriblər. Məhkəmə qərarı nə ilə bağlıdır? Məhkəmə qərarı onunla bağlıdır ki, əslində sadə bir şeydir. Mən uşaqla görüşməliyəm, amma burada məmurların öz başınalığı ilə bağlıdır. Yəni burada konkret bu iş onlandırdır ki, yəni prezident administrasiyasından, yəni hansısa bir adam tapşırır bu işi. Yəni iş belədir ki, bilirsiniz necə? Hansısa bir iş burada Azərbaycanda nəsə eləmək istəyirsənsə, sən ya bu işi pulla həll eləməlisən, ya da tapşırmalısan. Başqa yolla olmur. Yəni bir qədə prezident administrasiyasından bir qədə zəng eləyəcək, mənim işimi tapşıracaq. Bu nə qədər yəni normaldır? Bu nə qədər haqlıdır? Yəni mən belə sistem istəmirəm. Yəni sistem belə işləməməlidir. Sistem belə işləməlidir ki, məhkəmə qərarı qanun səviyyəsindədir. Qanun səviyyəsində olan məhkəmə qərarı da icra olunmalıdır. Zəhmət olmasa gəlin qəbul şöbəsinə. Qəbul şöbəsinə. Mən icazə vermədən başqa qəbul eləyə çox xahiş edirəm. Mən qəbul şöbəsinə getməliyəm. Yox, getməliyəm. Gəlin zəhmət olmasa. Yox, yox, bilirsiniz necə? Artıq qəbul eləyiblər. Mirzəyev fərqi. Artıq qəbul eləyiblər. Yox, mən getmirəm. Qəbul şöbəsindən başlayıb gəlin zəhmət olmasa. Mən getmirəm. Bir də deyirəm. Mən dünən sizə növbəti Fikrət Məmmədov bu icra etsin. Çox gözəl. Yox, xeyr ola. Bundan bağlı zəhmət olmasa gəl. Gəlmirəm. Yox, mən gəlin. Yox. Mən getmirəm. Baxın. Yox, yox, getmirəm. Ay işte. Nə? Əsassız görüşləri siz nə eləyirsiniz? Əsassız görüş nə edirsiniz siz? Əsassız görüş olursa mənəsən. Ədliyyə Nazirinin köməkçisi mənə. Çox gözəl. Ədliyyə Nazirinin gəlmişsə mən sizə kömək istəyirəm. Gəlin gəl. Yox, yox. Mən plakatı oxun, bunu tələb edirəm. Sizin qəbulunuzu keçirdiniz, təşkil elədiniz. Söz verdiniz ki, icra olunacaq. Biz sizi burada qəbul etdik. Qəbul sərəli. Yox, yox. Mən deyirəm. Mən eləmirəm. Polis çağırırsınız, polis çağırır. Amma bu mənim mən biz sizin qəbulunuzu bir dəfə təşkil edirik yaxın vaxtda. Mən xahiş edirəm, gəlin içəri. Mənə təşkil, mənə qəbul lazım bilir. Mənə məhkəmə qərarından icra olunur. Mirzəyev, Mirzəyev, yaxınlaşın qəbulunuzu. Yox, gəlin içəri. Yaxınlaşın qəbulunuzu. Yox, yox, yox. İtiraz belə olmaz. Mən sizə söyləyəcək adamam. Hər həftə mən gəlib burada etiraz edəcəm. Elə deyil. Həddən azca keçirsiniz. Fikrət Məmmədovun atasını var idi bu. Eləməyim belə. Eləməyim belə. Bax, gələndə mən başqa cür gələcəm. Gəlin. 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 Bu da sizin mi? Gəlin. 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 Mən nə yaparırsan? Mən o gəlsin, mən də gəlin. Mən qəbula gəlməmişəm. Mən o çəkməyə gəlmişəm. Fikrət Məmmədov, gəl buraya.
Kardeş, gel. Sizin elədiyiniz qeyri qanun hərəkəti. 4 ildir icra eləmir. Elxan bəy, ona sözlüsün. Ona sözlə layiq ifadəli istifadə. Hansı ilə layiq icra? Sən mənə 4 ildir mənim. 4 ildir icra eləmirsiniz məhkəmə qərarını. Qəbul edə bilərsiniz. Siz bunu sürürsünüz. Bu mənim mülkiyyətimdir. Qəbul edə bilərsiniz. Hansı mülk? Sən mənə lazımdır ki, boş-boş ağır. Mən bambulu sayır sənin babini. Fikrat Məmmədov çıx bura. Hərəkət eləmir. Elə eləyirəm belə. Layiq hərəkət eləmir. Layiq deyil bu. Bu mənim hüququmdur. Mən sizi tanıyıram. Mən, tanımırsınız. Mən 2 dənə universitet qurtarmışam. Siz vətəndaşı bambılı yerə. Siz də qulsunuz. Siz qulsunuz. Siz qulsunuz. Belə olmur. Nə sözüm var? Siz qulsunuz. Qulsunuz siz. Sizin də hüququnuz. Mən sizə görə çıxmışam bura. Biz də sizə görə burdayıq. Yani, siz bambılı yerinə salmışsınız adamı. Bambılı yerinə. Fikrat niyə ay kişi? Bu adil nazirdir. Vətəndaşın qulluqçusudur. İcazə verin sizi qəbul edək. Gəlin. Mən getmirəm. Məsələ nədədir? Ay kişi, məsələ nədədir? İcra məmuru telefonu söndürür. Burada yox. Gəlin. Gəlin. Yasamal icra probasiya şöbəsinin rəisi telefonu söndürüb. Siz bambılı yerdə saymısınız insanları. Nəyə, nəyə? Yaşında mən o gəlsin. Eyni də yaxşı etmə. Mənə parmağım olur ki. Söndür telefonu. Niyə də niyə söndür? Telefonu siz söndürməsin onu gəlir. Ha mənim, gəlsin, o da gəlsin. Elxan bəy, gəlin bəy. Başa düşdüm, bilsiniz necə? Mən, haray, haray. Qəbul edin. Acı nəyə, qoy gəlsin bura. Kim gəlsin? Nə də bilirəm, kim gəlmək istəyir? Burada sizin məsələniz həll olunmur, müəllim, gəlin. Yox. Sivil ölkədə yaşayır. Əşi, nəyə gəlir? Nə sivil ölkədə? Sivil ölkə budur. Bu hərəkətdir, yaxşı. Başqa nədir? Bəs 4 ildir icra etmir sizi. 4 il icra olunmur. Qəbul olmuşsun. Olmuşam. Söz verir, bir kişi kimi söz verir. Çox gedir, çox gedir. Kimin qəbulunda olmuşsun? İcra baş idarəsi, icranın nazirin müavini. Gəlin görəyin başqa nə tür hayat köməyini eləyə bilər. Gəlin danışın, zəhmət olmasın. Mən yox, baxın. Çağırırsınız, papaxa çağırırım. O da qanunsuz olacaq. Bura mənim diyanıb diqqət eləməyə mənim hüququmdur. Bir dəqiqə. Bir də mən sizə baxın. Nə icazə? Bəsdir. Biz də kömək eləməyik. Mən bir də deyirəm. Baxın, xəbərdarlıq eləyirəm ki, digər aksiyalarda eləyirəm. Bununla mən rəsmi müraciət eləyirəm. Rəsmi müraciət eləyirəm. Mən nə yapsın? Adamı apara bilmirsiniz. Mənim üstümə niyə durmasın? Belə Fərqi yoxdur. Konstitusiyaya görə hər bir vətəndaş jurnalist funksiyasını oynaya bilər. Məlumat yığa bilər, toplaya bilər, yaya bilər. Görürsünüz, vətəndaşın sözünü gəlib Ədliyyə Nazirinin əməkdaşı götürücü. Sizi qəbula dəvət edir. Bu bambıllıqdır, bu bambıllıqdır. Bəli, təhqiramı istifadə eləmək, çox xahiş eləmək, istifadə eləmək. Çox xahiş istifadə eləmək. Sivil qaydada gəlmişsiniz bura, siz qəbul eləməkdir. Sivil qaydada mən dayanmışdım. Niyə mənim plakatımı çoxmuşsunuz? Kimdir bu istifadə? Bu əməkdaş, buranın əməkdaşı. Bu plakatla gəlmək icazəniz birinci növbədə yoxdur. Yoxdur. Qabaqçadan xəbərdar eləməklə qeydiyyatdan keçmək nə sizin işiniz? Kim sizə? Aksiya keçə bilər. Kim sizə? Nə yaxşı? Nə yaxşı? Qanun. Elə də 4 ildir. Siz qəbul istəyirsinizsə? Yox. Mən qəbul istəmirəm. Keçən dəfə qəbul. Yox. Bir dəfə qəbulu təkrar neçə dəfə sizin qəbul təşkil edir? Bir dəfə cəmi təşkil elədik. O da aksiyadan sonra. Yox, yox, bir dəfə. Mən plakatda məhz tələbimi yazmışam. Fikrat Məmmədov, məhkəmə qərarını icra et. Oturma, bu vəzifə sənin qohumluğa görə verilməyib. Sən vətəndaşın qulluqçusan. Sən işləməlisən vətəndaşın. Qəbul nədir? Oturacaq gecə. Bilirsən, belə yola ver də. Gəlib bambılı qabağı var. Bir də elə yola versin, getsin. Belədir. Belədir. Vətəndaşı bizim ölkədə vətəndaş bambılı yerinə qoyulur. Vətəndaş belədir. Deyə hamıda. İlham Əliyevin xəbəri yox. İlk xəbəri yoxdur, qoy getsin xəbəri olan gəlsin də. Belə şey olar. Necə olur ki, prezidentin heç nədən xəbəri yoxdur? Belə şey olar. Biri olsun ki, nəsə bağlı bir şeydir. Siz qəbulda olmuşsunuz, qəbul sən araşdırmır. Hələ sizə cavab verilməlidir hələ. Qəbul nəticəsini gözləyirsiniz və növbəti qəbula biz sizi qeyd eləyəcəyik. Məhkəmə qərarını hansısa prezident administrasiyasından bir dənə qədə zəng eləyib məhkəmə qərarının qanun statusunda olan sənədi ləğv eləyirsə, dayandırırsa, onda bu nə deməkdir? Nə deməkdir? Ölkə kimin üçündür? Kimin üçündür? Bəy üçündür? Ölkə vətəndaş üçündür. Vətəndaş üçündür. Məhkəmə qərarı icra olunmalıdır. Amma elə deyil, dediyimiz kimi deyil. Gəlin, gəlin. Yoxsa qəbula nə gəlir? Orada adamı qəbulda sizin yola verir. Gəlib biraz şirin sözlərdən danışdı. Bir söz deyirsə, Ədliyyə Nazirinə yaxınlaşmışdı.
Güvenmişsiniz yakınlaşmışsınız. Yok. Yoksa gelmezsiniz. Yok. Bəs nə üçün gəlmişsiniz? Güvenmişsiniz. Yok. Mən bunu ictimaiyyətin qarşısında bir dəfə güvendim. O mənə heç bir şey tədbir görmüş. Vətəndaşa siz niyə şey, niyə jurnalistə müdaxilə edirsiniz? Sizin əməkdaş kapıda deyilən gizlənib orada. Qanuna görə məmurdur da, özünü təqdim eləməlidir. Kimdir o məsələn vətəndaşın mülkiyyətini cırır, plakatı cırır? O nə deməkdir? Məsələniz yenə icra işi ilə bağlı. Olunmu? İcra olunmu? Sanı mənə baxdım. Amma siz niyə jurnalistə nəsə baxdım?